Kesti Mələk xanım Əyyubova. Müşahid edirlər xalqartistləri Tardar Hünkət İslumov, Kəmançada Fəxrəddin Dadaşov və instrumental ansambl. Thank you.
gətirər canım məni yəy, öylə biləm kimi yəy. Mənə mənzil oluyor nari səbəb, çəkələ sənsizə yəy, rövzəyi rizvana məni yəy. Yeah.
kimi gülbergi tər olmaz aman, ay ay aman aman, müşkan oxun atsan ay ay rək qalşı kaman. Əşar lətifin kimi dürrüyə göhər olmaya zaman amaya yarım amaya
hansıyı bu vefasın.